Salam əziz izləyicilər, hər biriniz xoş gördüm. Bugün 6-cı sinif riyaziyyat dərsliyində səhifə 116-da olan çalışmaların izahını verəcəm. Bu dərs səhifə 115-də olan bərabərsizlər bölməsinin davamıdır. Gəlin başlayaq, yavaş-yavaş işləyək. Əvvəlcə araşdırma bölməsinə baxaq. Bizə nə deyir orada araşdırma bölməsində? Deyir, mənfi 3-dən böyük və 2,6-dan kiçik olan tam ədədləri deyir, çoxluq şəklində yazın. Deməli, bizim ədədimiz x ədədi. Hansısa bir ədədlərdir də o. Mənfi 3-dən böyükdür və 2,6-dan kiçikdir. İndi deyir, ədəd 9 üzərində göstərin. Onu ədəd 9 üzərində göstərib qeyd edib. Gəlin baxaq, x-in hansı qiymətdir mənfi 3-dən böyük olsun? Mənfi 2, mənfi 1, 0, 1, bir də 2. Bunu çoxlu şəklində yazsaq, tutaq ki, hər hansı bir A çoxlu yazsaq, A bərabərdir. Və bunları belə çoxlu şəklində qeyd edə bilərik. İndi bunu ədəd 9-da da göstərək. Bura, tutaq ki, koordinat başlanğıcı olsun 0, bura 1, bura 2, bura 3. 2,6 deyir. İndi onu göstərəcək. 2,6 haradasa 3-ə yaxın bir ədəddə. Yəni, buralarda bir 2,6. Sonra mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4. Mənfi 2 isə buradadır. Və bu intervala, baxın, bu intervala daxil olan ədədlərimiz, bizim tam ədədlərimiz mənfi 1 oldu, 0 oldu, 1 oldu, bir də 2 oldu. Yox, daha doğrusu burada, üzr istəyirəm, burada 3-ü göstərməliyik biz, 2 yox. 3, 3, 3, mənfi 3, və buranı göstərməliyik. Və buradan. Bura mənfi 2 özü düşür intervala. Bəli. Deməli, mənfi 2, mənfi 1, 0, 1, bir də 2. 2,6-dır, yəni 3-ə çatmayıbdır, amma 2-nin özünü götürür. Sonra deyir, şəkildə göründüyü kimi, mənfi 3, 2,6 ədədlər arasında yerləşən tam ədədlər, mənfi 2, mənfi 1, 0, 1, 2 olar. Və araşdırma 2-yə baxaq indi. Bu araşdırma 1-dir. Bundan əvvəlki dərsi mütləq izləmək lazımdır. Çünki orada bərabərsizləri izah vermişik dərsin. Ona görə burada çox danışmaq istəmirəm. Baxaq, deyir ki, ikinci araşdırmada modulu 3-dən kiçik olan tam ədədlər yazın. Modulu 3-dən kiçik olsun. Modul 3-dən kiçik olan tam ədədlər mənfi 3-dən böyük, 3-dən də kiçik olacaq. Yəni, hansı ədədlərdir ki, onların modulu 3-dən kiçikdir. Bunlar mənfi 3-dən böyük və 3-dən kiçik ədədlər olacaq. Baxın, mənfi 2, mənfi 1, 0, 1, bir də 2. Bu ədədlərin modulunu götürsək, bax, məsələn, mənfi 2-nin modulu nə qədər eləyir? Müsbət 2, mənfi 1-in modulu nə eləyir? Müsbət 1, 0-ın modulu elə 0 özü verir. 0 yazıram. Sıfır eləyir və 1-in modulu 1 eləyir, 2-nin də modulu yenə müsbət 2 eləyir. İndi bizə nə deyir? Deyir, modulu 3-dən kiçik olan. Baxın, modulu 3-dən kiçikdir. Bax, 2-di 3-dən kiçikdir, 1-di 3-dən kiçikdir. Bu müsbət 1 idi, yenə 1 çıxır. Müsbət 2 idi, yenə 2 çıxır. Mənfidən də müsbət çıxır, müsbətdən də müsbət çıxır və sıfırın özü. Yenə bunların hamısının modulu 3-dən kiçik olacaq. Və bunları da bir çoxlu şəkildə göstərsək, mənfi 2, mənfi 1, 0, 1, 2. Şəkildə göstərə bilərik. İndi gəlin keçək çalışmalarımıza. Çalışmalar üzərində biriz də ətraflı danışaq. Nömrə 1. Mənfi 2 və 3 ədədləri arasında yerləşən tam ədədləri yazın. Bax, x hər hansı bir ədəddir. O mənfi 2-dən böyük, 3-dən də kiçik ədədlərdir. Gəlin də onlara baxaq. Onlar hansı ədədlər olar? Mənfi 1 olar, 0 olar, 1 olar, bir də 2 olar. Bu olsun A variantı. İndi B variantına baxaq. Mənfi 5 və 1 ədədləri arasında yerləşən tam ədədlər. Deməli, x mənfi 5-dən 1 arasındadır. Mənfi 5-dən böyükdir, 1-dən kiçikdir. Hansı ədədlərdir onlar? Tam ədədlər deyir. Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0. Birini özünü götürə bilməli, çünki onların arasındadır, özləri daxil olmur. Sonra keçək C variantına. C variantına baxaq. C variantına nə deyir? 0 və 7,1 ədədləri arasında yerləşən. Deməli, x 7,1-dən kiçik, 0-dan isə böyükdür. Hansı ədədlərdir onlar? 1-dir, 2-dir, 3-dir, 4-dir, 5-dir, 6-dir və 7-dir. Və bu ədədləri, deməli, x alır. Sonra C variantına baxaq. Mənfi 19 və 4,8 ədədləri arasında yerləşən natural ədədlərin hasilini deyir tapın. Baxın, natural ədəd deyir, diqqətli olun burada.
Bak burada natural deyir. Burada tam deyil, burada natural deyirdi. Hansı da müsbət ədədlərdir. C-də orada diqqət eləməmişdim. Burada isə natural ədədlərin hasilini soruşur. Deməli, mənfi 19 ilə x mənfi 19-dan böyük, 4,8-dən kiçik. Yəni, bu ədədlər hansılardır? Mənfi 18-dir, mənfi 17-dir, mənfi 16-dır, mənfilər gəlir, sonra 0-dır, sonra 1-dir, 2-dir, 3-dir, 4-dir. Amma biz bu hissəni götürməyəcəyik. Niyə? Çünki, bax, bu hissəni götürməyəcəyik. Niyə? Çünki o natural dediyinə görə bunlar mənfi ədədlər və 0 artıq natural sayılmır. Deməli, natural ədədlər olacaq 1, 2, 3, 1 də 4. Bu ədədlərin hasilini soruşur. Bunları bir-birinə vuracaq. O deyəcəyinə qədər 2-3-ə vurum. 6-6-ın 4-də 24. Deməli, cavabımız 24 olacaq. D variantına baxaq. D variantına görə nə istəyir? Mənfi 4 və 20,5 ədədlər arasında yerləşən mənfi tam ədədlərin cəmin. Baxın, diqqətlə qulaq asın axırlarına. Sizdən görün nə istəyir? Mənfi tam ədədlərin. Deməli, x kiçikdir 20,5-dən və böyükdür mənfi 4-dən. Burada yerləşən mənfi tam ədədlər deyir. Mənfi 3 olacaq, mənfi 2 olacaq, mənfi 1 olacaq, 0 olacaq, 1 olacaq və gəlir axırda 20-yə qədər. Amma mənfiləri istədiyinə görə biz bu hissəni götürmürük. Ancaq buranı götürürük. Yəni, mənfi 3 üzərinə gəlir, mənfi 2, onun da üzərinə gəlir, mənfi 1 bərabərdir. Hər üçün mənfi olduğuna görə toplayıb, qarşısında mənfi yazacaq. O deyəcək, mənfi 6. Mənfi 3 üzərinə gəlir, mənfi 2 eləcək, mənfi 5. Mənfi 5-in üzərində 1 gəlir, mənfi 6 edəcək. Sonra Y variantına baxaq indi. Mənfi 100 və 100 ədədləri arasında yerləşən tam ədədlərin hasilini soruşur. Bax, x deməli 100-dən kiçikdir və mənfi 100-dən də böyükdür. Hansı ədədlərdə olar? Mənfi 99, mənfi 98, mənfi 97, gəlir 0, sonra 1, 2, 3, 5, nə bilim, 90, 99, axırıncı ədəddir. 98, 99, belə yaza bilərik. İndi bunların hasil söhbəti var. Da, baxın, burada 0-ı niyə vurğulayıram mən? Burada axı bizim bir dənə 0-ımız var. Baxın. Bunlar nə olur olsun belə, burada bir sıfır olduğuna görə, vuruqlarımızdan biri sıfır olduğuna görə, deməli, hasil sıfır olur. Deməli, bunun cavabı yekunda sıfır edəcək. Sonra keçək növbəti misalımıza. İndi ikinci çalışmaya baxaq. Nömrə 2. Mənfi bir ədədi 3-dən nə qədər kiçikdir? Kiçik olan kimdir? Mənfi 1. Kimdən deyil? 3-dən. Bax, məsələn, mən deyirəm ki, 10, buna yazıram ta ki 15. Deyirəm, 10-15-dən nə qədər kiçikdir? Deyirsiniz ki, 5 vaid. Nətər tapdıq 5-i? 15-dən çıxdım onu da, qaldı 5, düzdür. 10 üzərinə 5 kəsəm 15-ə çatar da və yaxud da 15-dən 10 çıxdım, 5 qaldım. İndi burada da həmin qaydanı, sadəcə burada mənfi var, o siz karıqdamasın. Deyir, mənfi bir ədədi 3-dən nə qədər kiçikdir? Mənfi 1 və 3. Kiçikdir kim? Mənfi 1, bu azdır, bu çoxdur. Deməli, biz neynəməliyik? Çoxdan azı çıxmalıyıq. Yəni, 3-dən çıxmalıyıq mənfi 1-i. Bərabərdir, onda da 2 mənfi yanaşı gəldiyinə görə üstə gələk çevirilir, o da olur 4. Deməli, mənfi 1 3-dən 4 vahid kiçikdir. Sonra B variantına baxaq, bu A variantıydı. Mənfi 4 ədədi mənfi 2-dən nə qədər kiçikdir? Yenə baxın, mənfi 4, mənfi 2. Bu azdır, bu çoxdur. Çoxdan azı çıxacım. Bizdən soruşur ki, yəni mənfi 4 mənfi 2-dən nə qədər azdır? Deməli, biz çoxdan azı çıxacaq. Yəni mənfi 2-dən çıxacaq mənfi 4. Bərabərdir. Mənfi 2 üzərinə gəl 4, o da eləcək necə? 2. Deməli, 2 vahid kiçikdir. Baxaq indi C variantına. 7 ədədi mənfi 3-dən nə qədər böyükdür? 7 ədədi mənfi 3-dən nə qədər böyükdür? 7 bir də mənfi 3. Böyükdür deyir də, bu çoxdur. Deməli, bu da azdır. Biz nə qədər böyük olduğunu və yaxud da biri digərinə nə qədər kiçik olduğunu tapmaq üçün böyükdən kiçik çıxmalıyıq. Yəni, indi burada 7 mənfi 3-dən nə qədər böyükdür deyirsə, deməli, böyük olan 7-dən çıxmalıyıq kiçik olan mənfi 3-ü. O da olacaq 7 üzərinə gəlir 3, deyiləcək necə 10. Sonra baxaq indi axırıncı Ç variantına. Mənfi 2 ədədi mənfi 5-dən nə qədər böyükdür? Baxın, mənfi 2, mənfi 5. Mənfi 2 çoxdur, böyükdür. Mənfi 5 isə azdır. Onda yenə böyükdən kiçiyi çıxmalıyam. Mənfi 2-dən çıxmalıyam mənfi 5-i. Və bədə mənfi 2 üstə gəl 5. O deyiləcək necə? Müsbət 3. Silim.
Müsbət 3. Bəli. Deməli 3 vahid böyükdür. Keçək indi çalışma 3-ə. Nömrə 3-ə baxaq. Əziz izləyicilər, dərslərimizə qoşulmaq istəyirsinizsə, dərslərimiz onlayn qaydada keçirilir və yaxud da əyani qaydada keçirilir. Yəni hər ikisində müraciət edə bilərsiniz. Dərslərimiz həftədə 2 dəfə olur. İndi baxırıq biz necə, yəni ətraflı biraz məlumat verim də. Həmişə uşaqlar soruşur ki, müəllimə niyə demirsiniz? Necə keçirilir dərsləriniz? Mən deyirəm nömrəyə yazın. Bəziləri deyir ki, müəllimə nömrəyə yazınca elə özünüz deyin də biz qulaq asaq. Sizi yazıb narahat eləmək istəmirik. İndi mən də deyim. Deməli dərslərimiz həftədə 2 dəfə keçirilir. Onlayn qayda və yaxud da evdə, yəni evə gələ bilərsiniz. Yəni qaydada da hər ikisində həftədə 2 dəfə keçirilir. İstəkdən asılı olaraq indi onu biz dəyişə bilərik 3 dəfəyə. Vaxt təbii ki vaxt olmalıdır. Bir də qrup dərsini istəyirsiniz, fərdi dərsini istəyirsiniz. Yəni bu barəsində məlumat verməlisiniz. Qiymətlərimiz nömrə ilə əlaqə saxlayarsınız. 0, 51, 785, 35, 34. Bu nömrə ilə əlaqə saxlayıb qiymətimiz barəsində məlumat ala bilərsiniz. Amma ümumi deyim ki, dərsdə biz nə istifadə edirik? Bəzən soruşur ki, uşaqlar ki, müəllimə dərsdə nə istifadə? Ancaq dərsli işlədirsiniz. Bax, dərsli işlədirik. Namazov işlədirik. Dim testini işlədirik. Əlavə sınaqlar işlədirik. Həftə yox, üzr istəyirəm. Ayda bir dəfə sınaq edirik. Uşaqlar arasında, keçdiyimiz mövzular arasında yarış keçirdirik. Və hər bir sual, məsələn 5 sual verirəm. Uşaqlar o 5 sual üzrə hərəsinə 20 bal nəzərdə tutulur. Yəni 100 bal üzərindən biz qiymətləndirmə eləyirik. Təbii ki, bu uşaqlar arasında rəqabət, təbii ki, sağlam rəqabət belə deyək. Sağlam rəqabət yaradır. Çox maraqlı olur dərslərimiz. İstəsə sınaq dərsə qoşula bilərsiniz. Sınaq dərsimiz ödənişsizdir. Başqa nə məlumatınız olsa, yəni dərslə bağlı nə məlumat daha doğrusu əldə eləmək istəyirsinizsə, nömrə ilə əlaqə saxlayın. Nə suallarınız varsa bu nömrəyə yazın. Vaxt olduqca cavablandırılacaq suallarınız. Belə, gələn indi davam edək nömrə 3-dən. Bəzən bir də onu deyim ki, bəzən uşaqlar YouTube-da baxır, kanalda misallara izləyirlər, deyirlər, Məhəmməd çox sağ olun, yaxşı başa salırsınız. Birdən görsünüz, əlavə bir sual göndərlər. Yəni, bu izah elədiyim sualların içərisindən ki, müəllimə bu sualı izah eləyə bilərsiniz. İnanın ki, dərs ortasında birdən görsünüz, göndərirlər, baxıram. Görürəm ki, uşaq göndərib də, kimsə bir hansısa şagird göndərib. Mən vaxt eləyə bilmirəm, dərs arası olur deyə, mən dərs arasında axı dərsi saxlayıb ona cavab verə bilmirəm. Birdən görsən inciyirlər ki, müəllimə, bəs baxdınız niyə cavab yazmadınız? Yəni, mən həmin vaxtda ola bilər ki, sizə cavab verməyəm, amma gün ərzində çalışacağım, yəni suallarınızı cavablandırım. Yəni, onu da nəzərə alasınız ki, müəllimə hazırlıqların vaxtını əvvəlcədən müəyyən eləyir. Mən hansısa bir uşağın hazırlığı vaxtı onları saxlada bilmərəm ki, siz gözləyin, mən YouTube səhifəsi üzərindən hansısa bir uşağın sualını cavablandırım, sonra sizə gəlib dərs keçərəm. Yəni, belə şey olmaz. Dərs müddətində ancaq biz fikrimiz dərsə köklənir, yəni əlavə bir işlə məşğul ola bilmirik. Sadəcə, mən baxıram, göndərmişsiniz, başa düşürəm, nəyisə bilməyə bilərsiniz sizdə, nəyisə soruşa bilərsiniz, mən buna sizə icazə vermişəm, demişəm ki, nəyi bilməsəniz soruşur. Amma yəni, həmin vaxtı götürürlər, mən baxıram, görürəm ki, həməsən şəkil göndərib, misal soruşur, nəsə bir səs atıb. Sonra götürürlər, dalbadal yığırlar məni. Mən də dərs müddətində, axı, siz məni yığırsınız, mən başqa uşaqlara dərs keçirəm, onlara mani olmuş olaram. Zəng gələndə səs dayanır, biz onlayn dərsdə sistem pozulur, belə bir şeylər olur. Yəni, ona görə çox xahiş edirəm, dərsdə elə şeylərə diqqət edirik də, yəni, biz ki, dərs pozulmasın, dərsdə əlavə şeylərlə məşğul olmayaq, çünki vaxt gedir və onlardan sonra növbəti qrupa bizim hazırlığımız olur. Saat söhbəti var da, gəlib o saat çatana qədər biz dərsimizi tamamlamalıyıq, fikirlərimizi yekunlaşdırmalıyıq. Ancaq biz mənə zəng gəlsin, mən çıxım, sonra onlara zəng gəlsin, onlara çıxsın, belə şey olmaz. Dərsimizin vaxtı gedir. Belə, bunu da demək istədim sizə. Nə qədər danışmamışdım bu qədər, amma indi danışdım. Çünki baxıram ki, son vaxtlar belə videolarla bağlıdır, müraciətlər çox olur. Uşaqlar yazırlar, çox sağ olurlar, bildirlər, təşəkkür edirlər, bəyəndiklərini yazırlar. Mən də sizə təşəkkür edirəm ki, boş işlərlə məşğul olmursunuz, dərsinizi oxuyursunuz, marağınız riyaziyyatdadır. Riyaziyyat gözəl elmdir, öyrənin, nəyi bilməsəz, yenə deyirəm, soruşa bilərsiniz, bax, bu nömrə ilə. Amma həmə məni dalbadal yığmayın. Siz göndərin, mən vaxt oldu, sizə cavab verirəm. Gəlin, keçək indi üçüncü çalışmamızın izahına.
Baxaq görək üçün çalışmada bizə nə istəyir. Tamaşa deyir 3 saatdan artıq davam etdi və saat 1-in yarısı bitdi. Tamaşanın başlandığı vaxtı təxmin edin. Baxın, saat 1-in yarısı deyə bitdi. Nə vaxtsa başlayıb bilmirəm, amma bilirəm ki, 1-in yarısı bitib. 1-in yarısı necə deməkdir? 12:30 düzdür. 12:30. Və 3 saatdan artıq davam edib. Deməli, 3 saatdan artıq davam edibsə, hələ bir gəl 3-ü çıxım, 3 saatı. 3:00, 3 saat, 0:30, 12-dən də 3 çıxandı, 9. Deməli, saat 9:30-da başlayardı. Əgər 3 saat tam davam etsəydi, deməli, onda 9:30, yəni 10-un yarısı başlayardı, 1-in yarısı bitərdi. Amma bir məsələ var ki, burada deyil, 3 saatdan artıq davam edib. Yəni, 3 saatdan artıq davam edib, ola bilsin ki, 3 saat 5 dəqiqə davam edib, 3 saat 10 dəqiqə davam edib, 3 saat 20 dəqiqə davam edib. Yəni, 3 saat, yəni 30 olana qədər, yəni 1-in yarısında bitir. Saat, elə bil, 10-un yarısı ilə 1-in yarısı arası müddətində tam iclasısa iclas olub, və tamaşatsa tamaşa olub, başa düşürsünüzmü? Bir az əvvəl görünür başlamışmış da ki, o 3 saatdan artıq davam edib. Yəni, tutaq ki, saat 09, tutaq ki, 25-də başlayıb mı? Və yaxud da 09:20-də başlayıb mı? Belə. Və yaxud da 09:15-də başlayıb mı? Yəni 3 saatdan artıq eləyir də, artıq olub. Başa düşürsüz mü? İndi 5 dəqiqə artıq olub 3 saatdan, 10 dəqiqə artıq olub, onu bizə təxmin eləmir. Təxminən belə deyək də, saat 9 ilə 10-un yarısı arasında başlayıb, amma 1-in yarısında artıq bitib. Belə, istəsəz yazın, yəni 9 ilə 10-un yarısı arasında yəni başlayıb tamaşaba, belə yaza bilərsiniz. Sonra keçək nömrə 4-ə, 4-cü çalışmaya baxaq. 40 ədədi verilmişdir. Bu ədəddən və hər dəfə alınan fərqdən 6 çıxdılar. Bu əməliyyat ilk mənfi ədəd alınana qədər davam etdirildi. 6 ədədin neçə dəfə çıxıldığını müəyyən edin. Yəni, 40-dan neçəsə çıxıblar, neçə dəfə 6 çıxıblarsa. Yəni, x dəfə 6 çıxıblar və burada artıq aldıqları cavab mənfi olub. Mənfi olub nə deməkdir? Yəni, 0-dan kiçik olub da. Mənfi ədəd alıb. Və burada da mən yazaram, bərabərsizlikdə 40 kiçik olar 6x-dan. 6x-i sağ tərəfə keçirsə, müsbətlə keçirdə. Yəni, 6x böyükdür 40-dan. Və x də böyük olar, 40-ı bölərəm 6-ya. X də böyük olar, 46-ya böləndə 6 tam 6-da 4. Yəni, 6-dan çox olacaqdır. Deməli, 7 dəfə. 6-dan böyük olan hansı da 7 dəfə. Deməli, ilk dəfə 6-dan böyük olan ilk ədəd 7-dir. Ona görə mən 40-dan 7-ni 6-ya vursam, yəni 42-sini çıxsam, alaram neçə? Mənfi 2. İlk mənfi indi burada yarandı. Aydındır. Bizdən soruşur ki, neçə dəfə çıxıldığı müəyyən edin? Deməli, 7 dəfə 6 çıxıblar. Və yaxud da belə yaza bilərsiniz. Məsələn, 40 çıxaq, 6, çıxaq, 6, çıxaq, 6, çıxaq, 6, çıxaq, 6, çıxaq, 6, bir dənə çıxaq, 6. Baxırsınız ki, bu 6 bıraq 7-dir, 42 və orada mənfi 2 alınır. Bu da nömrə 4-ün izahı. Nömrə 5-ə baxaq indi. 4-dən kiçik natural A ədədi bərbərsizliyi ödəyir. A ədədi neçə ola bilər? 4-dən kiçik. Baxın, şərt verir ki, bizə 4-dən kiçik olmalıdır. X kiçikdir 4-dən. 4-dən kiçik natural A ədədi. A deyirsə, qoy elə A yazaq bizdə. A ədədi. A kiçikdir 4-dən. İndi baxaq bura. 18 üzərinə gəl 19, kiçikdir. A üzərinə gəl 41, kiçikdir 5. Bunların cəmi nə qədər eləyir? 17, 2, 37. 37 kiçikdir. Bu da A üzərinə gəl 41-dən 5 çıxanda, 11-dən 5 çıxanda 6, 36. Və 36-dan da keçək sol tərəfə 37 çıxaq olacaq. Çünki 36 sola gələndə artıq mənfi kimi gələcək. 36 kiçikdir A-dan. Yəni, 1 kiçikdir A-dan. Yəni, bu deməkdir ki, A böyükdür 1-dən. Baxın, A-nın 1-dən böyük qiymətlərini biz götürə bilərik. Məsələn, 2, 3, 4, 5, 6. Amma bizə əvvəldən o şərt vermişdi. Dedi, A 4-dən kiçik olsun. A 4-dən kiçik olsa, onda mən bunu götürə bilmərəm. A-nın 4-dən kiçik və 1-dən böyük qiyməti yalnız 2 ədəddir. 2, 1-də 3. 2 dənə şərt ödəyir.
Deməli cavab burada 2 ilə 3 olacaq. 2 dənə. Vərəsini ödəyən ədədi neçə ola bilər? Hə, neçə ola bilərsə deyirik A2 ola bilər, bir də A3 ola bilər. Sayın soruşsaydı deyərdi 2 dənə. Nömrə 5-in bu birincisi idi, yəni A variantı idi. İndi isə B variantına baxaq. 2 dənə variant var burada. Deyir ki, A ədədi mənfi 8-dən böyük. A mənfi 8-dən böyükdür və 7-dən də kiçikdir. 7-dən kiçikdir. B ədədi isə beləcə mənfi 2-dən böyükdür. Böyük və 0-dan kiçikdir. 0-dan kiçikdir. İndi baxaq. A və B-nin tam həllər çoxluğunun kəsişməsini, birləşməsini fərqini yazın. Yaxşı. Deməli burada A-nın qiymətləri əvvəlcə birinci üçün və ikinci qoyun bunu aşağıdan yazım. Çünki orada mən daxil olan qiymətləri yazacağım da. B deməli kiçikdir. B ədədi mənfi 2-dən böyükdür və 7-dən kiçikdir. Aha. Yox, 0-dan kiçikdir. Üzr istəyirəm. Burada 7 bu birisinə aid idi. Hə. Deməli B ədədi mənfi 2-dən böyük, 0-dan kiçikdir. Bəli, burada qeyd edib. Kiçikdir. Abi ben tamələr sonunda. Yaxşı. Burada indi A-nın ala biləcəyi qiymətlərə baxaq. A burada neçə alır? Mənfi 7-ni, mənfi 6-nı, mənfi 5-i, mənfi 4-ü, mənfi 3-ü, mənfi 2-ni, mənfi 1-i, 0-ı, 1-i, 2-ni, 3-ü, 4-ü, 5-i, bir də 6-nı. Yəni A hazırdakı şərtə görə bu qiymətləri alır. Sonra indi B-yə baxaq. Görək B hansı qiymətləri alır? B alır, deməli mənfi 1-i, 0-ı, yox 0 ala bilmir. Yalnız mənfi 1 alır. 0 orada ciddi bərabərlik deyil. Yalnız deməli B mənfi 1-i ala bilir. İndi bizə deyir A və B-nin tam əllər çoxluğunun kəsişməsini. İndi gəlin bunları kəsişdirək. Tutaq ki, buna bir A çoxluğu deyək. A çoxluğu deyək. Buna da bir B çoxluğu deyək. B çoxluğu deyək. Bunu da belə çoxluq şərəsinə yazaq. Mənfi 1. Aha. İndi bizə nə deyir? Bunların kəsişməsini soruşur bizdən. A ilə B-ni kəsişdirəm. A ilə B kəsişəndə nə olurdu? Onların hər ikisinə ortaq olan. Hər ikisinə ortaq olan nədir? Elə bunun bir dənə elementi var. O da aynən ortaqda da mənfi 1. Deməli, bunların kəsişməsindən nə aldıq? Kəsişməsindən aldıq mənfi 1. İndi birləşməsinə baxaq. A ilə B-ni birləşdirək. A ilə B-ni birləşdirəndə B A-nın alt çoxluğu olduğuna görə. Birləşəndə elə A-nın çoxluqları olacaq orada. B A-nın alt çoxluğu. Çünki mənfi 1 A-nın içərisində var. Ona görə də bunların birləşməsində elə A-nın bütün çoxluqlarını yazacaq. A-nın bütün çoxluqları, deməli A-nın çoxluqları hansılar idi? Mənfi 7, mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, bir də 6. 7-yə qədər idi. 7-dən kiçiyə qədər. Bəli, ən çox 6. Bir də onların fərqini soruşur bizdən. İndi gəlin bunların fərqinə baxaq. Fərqdə nə olur? Fərqdə bu oldu ki, bax biz A-dan B-ni atmaqda belə fərq bu deməkdir. A-dan A-nın içərisində B-nin qiymətini çıxıram. B-nin bir qiyməti var, mənfi 1. Deməli A-dan B-ni atanda, A-dan B-ni atanda yalnız mənfi 1-i atıram. Qalan qiymətlər olduğu kimi qalır. Yəni olacaq belə. Mənfi 7, mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2. Mənfi 1-i götürə bilmərəm. Çünki 60-dın B-nin qiyməti idi mənfi 1. Qalır 0, 1, 2, 3, 4, 5, bir də 6. Bu qədər. İndi müəllimə deyirik, gəlin B-dən anlataq. Çünki onların fərqini istəyirdi. B-dən anlatmaq, yəni B-dən anı çıxmaq deməkdir. B-dən anı çıxmaq. B-nin bir dənə elementi mənfi 1-dir. A-nın qiymətinin eyni olanda bir dənə mənfi 1-dir. Və o mənfi 1-i də atıram. Onda mənfi 1-i də atdımsa, mən nə aldım onda? Boş çoxluq. Bu boş çoxluq. Ya boş çoxluq belə göstərin, ya da belə göstərin. Bunun içində belə boş çoxluq yazmayın. Belə yazmayın. Çünki artıq bu mürtəzənin içi elə çoxluq deməkdir. İçərisində hər hansı bir sıfır yazsanız, nəsə bir hərf yazsanız, A yazsanız, artıq o bir çoxluq sayılır. Ona görə ya elə içi boş mürtəzə saxlayın, ya da boş çoxluğun işarəsini qoyun. Deməli, B-dən A-nı atanda element qalmır. Çünki B-nin bir dənə qiyməti mənfi 1-dir və onu da atanda artıq heç bir şey qalmır. Heç bir element qalmır. Sonra keçək indi nömrə 6-ya baxaq. Nömrə 6. Baxın, modulu deyir 5-12 arasında. X-in qiyməti 5 ilə 12 arasında hansı qiymətlərdir? 6-dır, 7-dir, 8-dir, 9-dur, 10-dur, 11-dir.
İndisə bax bir şey deyir. Bu X-in ödədiyi qiymətlərdir. Amma modulda 5 ilə 12 arasında. Bax, məsələn, mən mənfi 6 yazsam. Mənfi 6-nın modulu nə eləyir ki? 6. Yenə 5 ilə 12 intervalına düşdü mü? Bəli. Sonra, məsələn, mən yazıram 7. Məsələn, mənfi 7. Mənfi 7-nin modulu nə eləyir? Müsbət 7. O da intervala düşür mü? Bəli. Deməli, biz baxırıq ki, burada X həm müsbət qiymətlərində, həm də bu ədədlərin mənfisi də bu intervalı ödəyir. Modulu 5 ilə 12 arasında düşür də. Yəni, bu ədədlərin modulu belə, mənfi ədəd, bu mənfi ədədlərin modulu belə yenə müsbət alındığına görə o da 5 və 12 intervalına düşür. Olacaq mənfi 6, mənfi 7, mənfi 8, mənfi 9, mənfi 10 və mənfi 11. Yəni, bu qiymətlərin hamısının bu intervala aiddir. Bu A variantıydı. İndi keçək B variantına. 0 və 16 arasında. Deməli, X 16-dan kiçikdir və 0-dan böyükdür. Hansı qiymətlərdir? 1-dir, 2-dir, 3-dir və belə davam edir. Ən axırıncı 15-dir. İndi modulu bu intervala daxil olsun deyirsə, deməli, mən burada X-a mənfi 1 deyə bilərəm. Çünki mənfi 1-in də modulu 1 eləyəcək, yeni intervala düşür. Mənfi 2-in də modulu 2 eləyir, intervala düşür. Və burada mənfi qiymətləri də deməli alacaq. Yəni, mənfi 1, mənfi 2, mənfi 3 və davam edir mənfi 15-ə qədər. 15-də daxil olmaqla. Sonra C variantına baxaq indi. İstəsiniz bunu bir çoxlu şəkildə də yaza bilərsiniz. Yəni, belə çoxlu şəkildə yaza bilərsiniz. C variantına baxaq. Mənfi 3 və 15 arasında. Mənfi 3 və, yəni X kiçik olsun. 15-dən böyük olsun, mənfi 3-dən. Burada hansı qiymətlər aiddir? X-in hansı qiymətlər aiddir? Məsələn, mənfi 2, mənfi 1, 0, 1, 2 və davam edir. Ən axırıncı qiymət 14. İndi bizə nə deyir? Modulu, bax bu modulu mənfi 2, mənfi 1. Burada eyni zamanda bunlar, bunu yaxşısı yazın. Mənfi 2-dir bu. Deməli, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4 bu intervalı yazdıq. Eyni zamanda burada X-in mənfi qiymətlərində də modul axı müsbət çıxır. Yəni, burada artıq 1-2-ni götürmüşük, mənfi 1, mənfi 2-ni getirir. Mənfi 3-də, mənfi 4-də, mənfi 5-də, mənfi 6-da, mənfi 7-də, mənfi 8, mənfi 9, mənfi 10, mənfi 11, mənfi 12, mənfi 13, mənfi 14. Və bu 14 özü daxil olmaqla hamısını götürəcək. Çünki bunların modul, mənfi olduqlara baxmayaraq, burada moduldur da söhbət. Bu sizlərdə yazmamışam. Yəni, bilin ki, burada söhbət moduldan gedir. X-in özündən yox. Deməli, modulundan artıq müsbət çıxır deyə, deməli, bu şərti də ödəyir. Sonra, C variantına baxaq. Mənfi 5 və 0 arasında yerləşən tam ədədlər çoxluğunu yazın. Baxın, X, deməli, 0-dan kiçik, mənfi 5-dən böyük. Nə olar burada? X-in qiymətlərini yazaq. Burada X hansı qiymətlər ola bilər? Məsələn, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1. Bu qiymətlər olur. Amma bir məsələ var ki, burada bu modul söhbəti deyilə bizə. Yəni, burada X moduldur. Yəni, hansı ədədin modulu? Axı, mənfi 4 verməz, bizə mənfi verməz, mənfi 3 verməz, mənfi 2 verməz, mənfi 1 verməz. Deməli, orada modul söhbəti olduğuna görə və burada mənfi qiymət verdiyinə görə hansı ədədin modulu mənfi vermir. Ona görə də burada boş çoxluq olacaq. Sonra keçək nömrə 7-yə. Nömrə 7-yə baxaq. Silək. Ədəd 9 üzərində mənfi 1, 3,5 arasında yerləşən tam ədədlərin təsvir edin. Yaxşı, təsvir edin, yəni göstərin, ədəd 9-da göstərək. Direkt yaza da bilər yəsində. Bura olsun 0, bura olsun mənfi 1, bura olsun mənfi 2. Və 3,5 deyil. Bura 1 olsun, bura 2 olsun, bura 3 olsun, bura da 4. 3,5, 3 ilə 4-ün arasındadır. Mənfi 1 isə buradadır. Bunların arasında yerləşən tam ədədləri təsvir edin. Nə göstərmək istəyirəsində, amma yaza da bilərik. Deməli, hansı qiymətlər var? 0 var, 1 var, 2 var, bir də 3 var. Tam ədədlər. Sonra B variantına baxaq. B variant bu A variantı idi. B variantını göstərək indi. Yenə 59 çəkək. 0 və 2,5. Bura 0 olsun, bura 1 olsun, bura 2 olsun, bura 3 olsun. 0 ilə 2,5. 2,5 haradadır? Bax, burada. Bunların arasında. Hansı ədədlər yerləşir? Onlar arasında
bir yerleşir, iki yerleşir. Bəli, elə bir ilə iki yerleşir. Başka da yerleşmir. Sonra C'ye baxaq. C'ye de baxaq. Mənfi 3 ve vitamindir. Bunlar çok sadedir. İnanıram ki, bunları mənim növbe siz yazırsınız elə. Mənfi 3 ve vitamindir 5. Burada tutaq ki, olsun mənfi 3, burada olsun mənfi 2, burada olsun mənfi 1, burada olsun 0, burada 1 olsun, burada 2 olsun. Ve bir tamında 5 dediyinə görə, baxın, mənfi 3 buradadır, bir tamında 5 de buradadır. Bunların arasında yerleşen ədədlər hansılardır? Mənfi 2-dir, mənfi 1-dir, 0-dir, 1-dir. Sonra və C variantı sonuncu sualdır. Mənfi 2 və 1 arasında yerleşen tam ədədləri təsvir edin. Mənfi 2 və 1. Bura olsun mənfi 2, bura olsun mənfi 1, bura olsun 0, burada olsun 1. Mənfi 2 buradadır, bir de buradadır. Bunların arasında yerleşen ədədlər olacak. Mənfi 1, bir de 0. Belə, əziz izləyicilər, gəldik 116-cı səhifədə olan tapşırıqların sonuna. Ümid edirəm ki, videomuz sizin üçün faydalı oldu. Əgər faydalı olduysa, zəhmət olmasa bəyənmə işarəsini bir dəfə vurarsınız. İzlədiyinizə görə hər birinizə təşəkkür edirəm.